Mərkəzi yol. Mərkəzi yolun kənarında Kupçalı həyət evləri satışa çıxıb. 2 mərtəbə 4 otaqdan ibarətdir. 2,2 sotdan inşa olunub. Sağ tərəfdən evin arxa hissəsinə və zirzəmi hissəsinə keçid var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Həyətə bir maşın rahatlıqla daxil olur. Həyət qapısı jalüz qapıdır. Sənəd də həm evin, həm torpağın kupçasıdır. Qiyməti 128 min manat. Daxil olaq evə. Bura qonaq otağı. Polu laminatdır. Sağ tərəfdə mətbəx yerləşir. Evin qiyməti 128 min manat, sənədi kupçadır, yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Hamam və sanitar qovşaq pilləkanın alt hissəsində aksesuarlar da quraşdırılıb. Qalxaq ikinci mərtəbəyə. Burada evin ikinci mərtəbənin dəhlizi. Sağ tərəfdə bir otaq, ikinci otaq. Bu qapıdan da eyvana çıxış var. Və ikinci mərtəbəyə aid üçüncü yataq otağı. Daxilində də hamam və sanitar qovşağı var. Evin qiyməti 128 min manat, sənədi kupçadır, kanalizasiya sistemi mərkəzidir. Əsas yolun kənarında yerləşir.